Hamiye salam dostlar, ben Ferman. Bugün sizinle bir yerde Assassin's Creed Rogue'un 4. bölümünden oyuna kaldığımız yerden devam edirik. Yalnızda ise kesin defa gəmi ilə babat gəzdik. Dənizi mi deyim, okeanı mı deyim? Yəni ki okeandır bu, Atlantik okeandan filan söhbət gedirdi. Bugün görək neler eləyəcəyik burada. Oyunda bilirsiniz ki, əlavə nəsər deyim, aktivlik mi deyim, əlavə misiyalar mı deyim? Belə kənar misiyalar var, sandıqlar filan. İndi mən bu ikisini öldürüb, dördünü də birdən öldürmək olsun zorlarda. Dördün ya ikisini... Hə, ikisi birdən geçti. Söyle. Daha nə istəyirsən, daha nə istəyirsən. Bunları axtaraq. Görək üzərindən nə çıxır. O bile gördü. Hara gedək? O gələcək bura. Səncə görmək bura. Azalır onun şeyi. Bizi daha görməz. Bunlardan yaxşı güllə zat çıxır ha, pul çıxır, nə bilim. Şuraya indi bu səfər nə çıxır. Yenə 15 dollar 3 dənə güllə çıxdım. Buradan aralaşaq, amma burada da sandıq göstərdi. Sandıq, hə deyə bu. Çadırın içində sandıq var. Alovla da yandıq. Alovun içində gedəndə yanırıq. Çox canımız aparmır amma yenə də canımız gedir. Buradan dırmaşır, hə dırmaşır. Hop. Ha, bunu buradan öldürə bilsəm. Şöv vurat. Bunlar da belə getdi. Bu nədir burada? Zəng. Neynəmək olur bunu? Deyir sabotaj elə dedi bayaq. Ha, zəngi kəsirik. Bunlar neydi onun adı? Neydi dediler ona? Adarım verə bilmirlərdi. O biri əskərləri oyada bilmirlər. Gəldik çıxdıq yuxarı. Yuxarıda nə var? Bu sinkrozasiya yeri yuxarıda görsənir. Hələ ki də gedək çataq ora. Xəritəni sinkronize eləyək. Sonra nə var buralarda görək? Ha, bunlar bizi görməsə bomba kimi olar. Görək. Hara dırmaşırıq. Burada nə var? Ora mənlik deyil. Yaxşıca buradan çıxaq. Nəsə bura lap gözümə. Yaxşı görsən də. Bura dırmaşır. Hara dırmaşır. Dedim ne buralıq. Bizde bir şey yoxdur burada. Biz neyin yay? Dırmaşıq yuxarı. Xəritəni açaq. Hop, burada adam yoxdur ki. Yox, yoxdur. Hayda bu vərəqi tutmaq. Ha, tutduq vərəqi. Bizə nə isə verdi amma dəqiq bilmirəm o nədir. Özüm oynayanda da bir iki dəfə ondan götürmüşdüm. Deyə buradan xəritəmizi açaq. Görək xəritədə nə var. Əlavə yerlər filan çox olur. Onları xəritədə göstərir. İndi nə deyirdi bizə? Hop, biri. Getdik, düşdük qarın içinə. Oba, gəlin görüm. Bunu apardıq. Gəl görüm, bura gəl. Gəl görüm, səni də mələdim. Bunları qurtarmalıyıq. Hop, so.
Bax belə. Bax belə, sözü də qatın. Hosta gələr qutardı. Hosta gəyir. Gəlin görün bura. Çıxaq yuxarı. Burada da 100% kimsə var. Hi guys. Etdi. Alın. Buradan da düpbədüz gedək. Digər şeyə doğru. Hop, bili bili bili. Hoppa. Bu da belə getdi. Vsio. Təmiz. Daha nə istəyirsən bax. Bu boyda şeydən sonra. Ərazidə heç kim qalmadı. İnanırsın. Hamını öldürdü. Şey aşağı. Misiya yerimizə gedəyim. Gedək misiya yerimizə. Yoxsa bu bölümlük biraz əylənək. Xəritədə başqa nələr var? Bu qılınc işarəsi nədir? Bəlkə qılınca gedək. Qılınc satılan yerdir yoxsa? Qartal vurmaq olur. Görmürəm. Qartal müqəddəsdir. Burada nə var? Ha, girmir. Bura bizlik deyil. Xəritədə ama biraz qıraqda göstərir. Ha? Burada nə ola bilər? Ay yox, arxada qaldı. Ha, burada neyse var. Qazaq görə nə çıxır. Viking Swords. You have found the piece of Viking Sword. Collect all swords to discover location as Viking. Deyir, bunların bütün parçalarını yıxsan, Vikinglerin ərazisinə gedən yolu taparsan, deyir. Yəqin ki, orada da bizi gözləyən Vikinglər olacaq. Çətin ki, o 6 hissənin 6-sını da tapa bilək. İndi bu bir hissə şeydir. Yani bir hissəyə rast gəldik deyə o bilər də tapmaq asan da olmur. Göydə də üç buzaq var idi piramida şəklində. Onu da götürdük. Belə işlər. Buralarda bir şey kalmadı ha. Yenə xəritədə göstərir neyse. Ha, bu buradan arxalarda neyse var. Burada dırmaşmır. Çıxaq yuxarı. Çıxaq yuxarı o lap arxadan fırlanıp keçər yora. İnanıram ki orada da neyse onlar da indi. İşte. Başka bir şey görünmür. Ama yine de ben şansımı yok diyorum. Suya tullanım koy. Sudan canım getmez. Su da suyu yok da biraz çok kalan kimi donur adam. Bu yaxşı şeydi oyun için. Şimdi biz bura geldik ama yukarı nasıl dırmaşacak tezcim. Burada ağaç var. Ağaç bizi oraya aparacak. Hop. Ha, gedirik ora. Buralarda da bir şey görsem bir. Ha, de haritada gösterilen şey interact. Görək, interaktörü görək, məktub. Neyin məktubudur bu? Oxumaq olmur onu. Nəsə oxumaqla bağlı bir şeyə də oxşamır. Bu altdakı işarə nədir? Mən onu tam qavraya bilmədim. Xəritədə o adam oxşar işarə. Buradan dırmaşaq görək, bura bizi hara aparır. Yine sandık satıyor. Hemen yerdi lan. Yine hemen yere geldik. Öldük. Yok ölmedik. Biraz canımız gitti ama ölmedik. Gidelim sandığa taraf. Tüm sandıkları araştıracağım. Çünkü pul lazımlı şeydi oyunda. Hem silah almağa, gülle almağa, gemini yükseltmeye falan filan pul işleyir bu oyunda. Ona göre de bütün sandıkları araştırıp tapmak xeyrimizdədir. Buradan düşüyor aşağı. Sandığı aşağıdadır. Hop, yine canımız getdi. Ama iyi bir yok. Canımız onsuz da tez olacak. Lootele göre 329 dolar. Dollar da ne de o İngiliz funtudur. Pulun da şeyini tapabilmedi mi? Bak o xəritəni deyirəm bak.
Xəritədə imişik, o işarəni deyirəm. Bax, adama oxşar işarə var. İndi tam ona tərəf gedirəm. Onu başa düşmürəm. Hə, qaya üstü rəsimlər. Baba, burada nə var indi? Simvollar. Bəmizdə nə xeyir var indi? Animusdan qayıdıb baxa bilirmiş onlara. Nə böyük şey oldu. Su dondurmayacaq ki bizi. Yox. Dondurur. Çıx, çıx, çıx. Çıx, hey, çıx. Çıx, ha, çıx, ha, ki, öldün. Dalı qayıt, dalı qayıt. Tez elə. Öldük. Ha, iki dənə barcağımız qalıb. Çıx, çıx, şükür. Nə mən təzədən yuxarı nə ilə qayıdacağım? Bu divlərlə qayıtsam. O yəni o qalsın. Demək ki burdan dırmaşmır. Yox, dırmaşmır. Başqa da bizdə bir şey qalmadı burada elə. Qabağa gedək. Gedək. Bunu da götürmüşük. Daha bizdə bir şey qalmadı. Bu adanı da belə zəbt elədik. Bütün kim var, kim yox, hamısını öldürdük. Toplanılası nə varsa da topladıq artıq. Gəmiyə gedək. Gəmimizə gedək və videonu da burada bitirək dostlar. Gələn dəfə oyunun missiyalarına davam edəcəyik. İzlədiyiniz üçün hamınıza təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.